Dövlət Statistika Komitəsinin məlumatına görə Azərbaycanda bu ilin əvvəlində 1228,8 min pensiyaçı olub. Ancaq 2017-ci ilin iyunun 1-inə olan məlumatda isə Dövlət Sosial Müdafiə Fondunda 1328,4 min nəfər pensiyaçının qeydiyyatda olduğu bildirilir. Rəsmi açıqlamaya görə ötən 3,5 ildə pensiyaçıların sayı ümumilikdə 100 min azalıb. Üstəlik, əmək pensiyaçıların sayında da azalma var. 3,5 il əvvəl 1328,4 minin 59,4% yaşa görə pensiyaçıların payına düşüb. 3,5 il sonra isə 1228,8 minin cəmi 58,4% yaşa görə pensiyaya çıxanlar idi. 2017-ci ilin iyulun 1-dən Azərbaycanda pensiya yaşı artırılıb. Dəyişikliyə əsasən kişilər və qadınlar üçün pensiya yaşı 65'e kaldırılıb. Lakin bu müddət mərhələli şəkildə tədbiq olunacaq. Kişilər üçün nəzərdə tutulan 63 yaş həddi 2017-ci ilin yanvarın 1-dən başlayaraq 2021-ci il yanvarın 1-nə dək, qadınların yaş həddi isə 2017-ci ilin yanvarın 1-dən başlayaraq 2027-ci il yanvarın 1-nə dək hər il 6 ay artırılmalıdır. Buna qədər kişilərdə pensiya yaşı 63, qadınlarda isə 60 olub. İqtisadçı keçmiş deputat Nazim Bəy Dəmirli də pensiyaçıların sayının 100 min azaldılmasını Azadlıq Radiosuna şərh edərkən xatırladıb ki, Milli Məclisdə 4 il əvvəl qəbul edilən qanuna görə pensiyaya çıxmaq müddəti uzaldılıb. Hazırda qadınların pensiyaya çıxmaq yaşı 62'dir. Hər ildə yarım il artırılır. Kişilər isə 65 yaşda pensiyaya çıxır. İkinci amil də bu günlərdə açıqlandığı kimi müvafiq nazirliyin 90 minə yaxın pensiya işinin ləğv edilməsi ilə bağlıdır. Başqa bir səbəb yaşlı insanlar arasında vəfat edənlərin sayının artmasıdır. Pensiyaçıların sayı belə azalırsa, pensiya yaşının azaldılması yenidən baxılmalı deyilmi sualına gəldikdə Nazim Bəy Dəmirli bildirib ki, pensiya təminatı klassik anlamda işləyənlərin vəsaiti hesabına pensiyaçıların saxlanılmasıdır. Qanunda da pensiyaya qalma müddəti 12 il götürülür. Əgər BMT-nin hesabında Azərbaycanda orta yaş həddi 72-dirsə, aşağı yuxarı 6-7 il pensiyada qalma müddəti var. Ona görə sual yaranır, niyə pensiyaya çıxma yaşı artırılır? Görünən odur ki, Dövlət Sosial Müdafiə Fondu yığılan vəsaitlərlə pensiya təmin etməyin mümkünsüz olduğunu hesab edir. Bu mənada hökumətlər pis idarə etmə səbəbindən pensiya pulunu tapmırlar deyə pensiyaya çıxma yaşını artırırlar. Bu ənənə çox pisdir. Məncə pensiya yaşı 60 yaş hesablanmalıdır. Deputat Vüqar Bayramov da keçmiş həmkarı kimi 2017-ci ildən Azərbaycanda pensiya yaşının artırıldığını xatırladıb. O vurğulayıb ki, ondan sonra hər il pensiya yaşı 6 ay artırılır 65 yaşına çatana kimi. 2020-ci ilin iyulunda kişilərin pensiya yaşı 65, qadınlarda isə pensiya yaşının artırılması prosesi davam edir. O baxımdan bu dəyişikliklər saya təsir edən amillərdən oldu. Deputat eyni zamanda vurğulayıb ki, əmək pensiyaçıları ilə bərabər əlilliyə görə pensiya alanların sayında da azalmalar müşahidə edilir. Azərbaycanda əlillərin ümumi göstəricisi əhalinin 6%-ni təşkil edir. Amma əlilliyə görə pensiya alanların payı ümumi pensiya alanların 30%-dir. İnkişaf etmiş ölkələrdə bu rəqəm 12-20% ətrafında dəyişir. Son illərdə 17 min saxta əlillik təyinatları aşkar olunaraq ləğv edilib. Bu da pensiya alanların sayına təsir göstərib. Vüqar Bayramov təklif edir ki, qadınların pensiya yaşı kişilərin pensiya yaşından fərqləndirilməlidir. Qadınların kişilərə nisbətən daha tez pensiyaya çıxmasını təklif edir. Xüsusən də 60 yaşdan sonra qadınların dəstəyə daha çox ehtiyacı var. Həmin yaş dövründə onların sosial təminata ehtiyacları çox olur. Ona görə də biz bəzi inkişaf etməkdə olan ölkələrdə olduğu kimi qadınların kişilərə nisbətən daha tez pensiyaya çıxmasını təklif edirik.